IELTS speaking. IELTS danışıq dərsi part 0. Question 3. Üçüncü sual. İmtahan götürən bu sualı soruşa bilər. Və ya are you from? Sən haradansan? Və yaxud bu cürdə soruşa bilər. Could you tell me? Və ya are you from? Sən mənə deyə bilərsənmi ki, sən haradansan? Biz 3 cür cavab verə bilərik. I am from Hanoi. Mən Hanoidanam. I come from Hong Kong. Mən Hong Kongdanam. Və yaxud daha geniş bir cavab verə bilərik ki, I am from Calcutta, which is in the east of India. Mən Calcutta'nam, hansı ki Hindistanın şərqində yerləşir. Diqqət etməli məsələ odur ki, biz daha geniş, yəni məlumat vermək lazım deyil. Yəni qısa və lakonik cavab vermək lazımdır. Məsələn, I am from Hanoi, mən Hanoidanam. Have you been there? Sən orada olmusanmı? Yəni bu sualı, bu cavabı vermək lazım deyil. Yəni qısa cavab vermək lazımdır ki, I am from Hanoi, mən Hanoidanam. Bir də ingilis dilində ölkə və şəhər adlarını biz düzgün, yəni ingilis tələffüzünə uyğun tələffüz etməliyik. Hanoi, yəni Hanoi demək lazım deyil. Yəni demək lazımdır ki, Hanoi və yaxud Calcutta bu cür tələffüz etmək lazımdır.